klub olaraq, mən biləm, hər biriniz indi görünürbə gözü ki, əvvət bəyəz suallar verəsiniz. Ona görə mən mümkün qədər qısa deyəcəm. Yəni, bizim əslində klubumuzun məqsədi vurğuladığı kimi Qarabağ Azərbaycana xidmət edir. Məqsədimiz Qarabağ həqiqətlərini dünya miqyasında, idman sferasında daha doğru və dürüst olaraq çatdırmaqdır. Çünki idman olaraq daha, belə deyək, neytral kütləyə xitab edir futbol. Çünki azərkeşlər daha sıradan vətəndaşdır, siyasi üzərinə qurulan bir şey deyil. Oyunla bağlı, hər hansı bir keçirilməklə bağlı, futbolla bağlı, ümumiyyətlə, hər hansı bir problemlə və siz düşündürən sual varsa, bir suallara cavab verməyə hazırıq. Məncə də indi hər kəs Rəşad gözləyir. Rəşad bəyən danışmağa daha yaxşı olar. Hamını salamlayıram bir də. Mənim üçün biraz çətindir və məsuliyyətlidir. Çünki sizin kimi toplu qarşısında çıxış edirəm, danışıram. Futbolçularla, idmançılarla danışmaq birdir, amma elmli, savadlı gənclərlə danışmaq biraz mənim üçün fərqli bir situasiyadır. İlk növbədə nəyə toxunmaq istəyirəm, orada diqqətimi cəlb elədi. İki dənə gənc dostumuz arasında bir bazı sözləri çəp gəldi. Çöldə danışarıq, bayırda danışarıq. İkimizdən də xahiş edirəm ki, elə burada qalsın məsələ. Çünki birliyə, bərabəriyə çox ehtiyacımız var. Zaten... Zaten bu üçün də bizim Qarabağımızın bizdə olmaması, bizdən qatqaca bir dövlətdə torpaqlarımızın olması elə vaxtı ikən zamanında bu parçalanmadan birimiz arasında olan narazılıqlardan gəlib. Çox istəyirəm ki, biz gənclər bir olaq, hər xırda şeyə görə birimizin xətrinə dəyməyək, qəlbini qırmayaq. Mən ümumiyyətcə özüm belə çox adam qıraqdan görə bilər ki, biraz sərtdir, kobuddur, amma ki, həmişə belə xırda məsələləri görürsünüz ki, üstündən keçən adam olmuşam, üstündə dayanan adam olmamışam. Allah göstərməsin, daha demirəm, kimsə namusumuza toxunar və yaxud nə bilim, bizə qarşı böyük təhbir şeylərsə, onda başqa məsələ aydınlaşdırmaq olar. Başqa o ki, qaldı sizə nəsə deyim, yəni, valla söz tapmıram sizə nəsə danışım. Çünki mən özüm o qədər sabahlı olmamışam, o qədər bir oxuyan olmamışam, nəyə görə idmanımla bağlı. Belə 8-ci, 9-cu sinifə qədər yaxşı oxumuşam, cəmi 2 fəndən 4 almışam, qalınlardan hamısı 5 olub. Amma ondan sonra artıq peşəkar idmana başladıqdan sonra o qədər elmə vaxt ayıra bilmədim. Daima zborlar oldu, daima məşqlər oldu, dərs fəaliyyətimi bıraxdım. İdman üstündə oxudum, amma ki, oxudum demək olmaz ona. Daima yarışlardaydı, zborlardaydı, artıq milli kariyerim başlamışdı. Və sizin qarşınızda nə danışacağım, necə danışacağım bilmirəm. Ən yaxşısı da ki, siz mənə sual verəsiniz, mən o sualları sizə cavablandırım. Suralı varsa, oturun, oturun. Oturun, oturun. Yox, indi elə gənclər var ki, ayaqsız durublar, yaxşı görmürlər. Mən də ayaqsız durum ki, onları mənə yaxşı görürsünlər. Sual olan var? Buyur. Buyur. Bu proses qədər getmək üçün də Millinin baş məhcidinə gələsiniz yoxsa? Qabıl eləyəsiniz. Yox, elə bir söhbət mövzu yoxdur. Hal-hazırda birisi mən elə ki, futbol fəaliyyətimi davam etdirirəm. O da bir kənara, yəni bu biraz məsuliyyətli işdir. Birbaşa birinin baş məhcisi olmaq, məsuliyyətli işdə ona hazır olmaq lazımdır. Hələ Prasineski də gedəcək, alacaq var idi, hələ dəqiq məlumat yoxdur. Yəni, fikirləşirəm ki, yəni, bu haqda düşünmək üçün hələ tezdir. Hələ ki, hal-hazırda mən qarşıda Atletikanın oyunu düşünürəm, sonra Səfərdə Atletikanın oyunumuz var. Ən azından qışa qədər və yaxud da maya qədər və yaxud qışa qədər qərar verməmişəm. Qarabağda futbolçu kariyerimi davam etdirmək istəyirəm. Ondan sonra artıq fikirləşərim, məhz kariyerisi var. Amma harda olsa da yenə Qarabağda. Yürəyimiz nə fikir var? Sağ olun. Mən də fikir, sualım yəni, dostun sualı kimi deyil. Mən baxıram bütün millilərin əksiyyətli bir olar ki, məhcisləri, öz milli məhcisləri orada. Yəni, daha, o daha çox motivasiya verir insana, nəinki xarici məhcisi. Niyə məhz bizim məhcislər xarici məhcis olur, öz məhcislərimiz olmur? Yəni, oradakı vəziyyətdən xəbərdansızdır, deyə bilərsiniz, həmin. Bir balaca bu sual, mənə aid olan bir sual deyil, yəni qərarı mən vermirəm. Amma ki, indi bilirsiniz, biz yeni ölkəyik, yeni futbol ölkəsiyik. Və ola bilsin ki, bu, məhz bu periodda daha çox əcnəbi təcrübəli məhcislərə üstünü verirlər.
Onların da gəlib getməsi bizim də üçün bir üstünlükdür. Xüsusilə də gənc məşqçilər üçün, yetişən yeni məşqçi nəsli üçün ki, nələrsə baxsınlar, öyrənsinlər. Fikirləşirəm ki, onlardan da yetərincə təcrübə toplaya bildik. Şəxsən mən özüm işlədiyim məşqçilərin hər birindən, əzləmi məşqçilərin hər birindən yetərincə təcrübə toplaya bilmişəm. Və fikirləşirəm, digərləri də faydalanıblar. Onlar mənim kimi məzalır. Qurban müəllimin nə üstünlüyü var ki, belə, yəni, İrəli Qarabağ futbol klubunu irəli aparır. Digər məşqlərdən nə üstünlüyünü görürsünüz? Qurban müəllimin üstünlüyü... Siz çox məşqlərlə işləmişsiniz, bilirsiniz. Onun insanlığıdır, insani keyfiyyətləridir, səbirli və təmkinli olmasıdır, inamlı olmasıdır, zəhmətkeş olmasıdır. Yəni, bu aspektləri birləşdirəndə sonda, belə deyək, Qurban Qurbanovun sırf xəsiyyəti ortaya çıxır, məşqçi keyfiyyətləri ortaya çıxır. Görürsünüz ki, fərqli yoxdur. Hansı ligən yerdə, hansı klubdan gəlir, bu günləri baxsız milli komandalardan belə oyuncular gəlir. Hamısı Qurban müəllim danışanda sakit qulağı asır, nə deyirlər, çalışırlar, həyata keçirsinlər və sözünü qabana söz deməsinlər. O da özündə onu hardasa görürsünüz, səbir eləyərək qazanıb, hardasa zamanında tənqid eləyərək qazanıb. Yəni, o onun artıq özünün bir ustalığıdır. Mən Qurban Qurban haqqında qısa nəsə bir fikir bildirmək istəsəm, olaraq sadalaya bilərəm. Təşəkkür edirəm. Buyur. Atletico və Roma ilə görüşlərdən xal götürmə şansınızı necə dəyərləndirirsiniz? Asan da olmayacaq. Çünki hər üçü də qrupdan çıxmağa qarşılara məqsəd qoyublar. İndi Atletico bilirsiniz, birinci iki oyunda bir xal cəmsi toplayır və özlərinin biraz çətin duruma salıblar və bizim üzərimizdə mütləq iki oyunda qələbə qazanmağa çalışacaqlar. Biz də əlimizdən gələn eləcəyik ki, onlarla layiqli mübarizə aparaq, ən azından Roma ilə oyundakı mübarizəni aparaq və azarkeşlərimiz bizdən razı gəlsin meydançadan. Roma ilə ilk görüşdəki mübarizəni aparsaq, İtalya'dan Roma'dan ən azı bir xal götürə bilərik. Sən elə fikirlərsən, elə olsun. Aşağı yaş qruplarında gənclərimiz var, amma ki, hələ ki, deyim ki, məhz bu filan kəs oynaya biləcək 2 il sonra, 3 il sonra hələ ki, istərinə kimizə seçib deyə bilmirəm. Bir balaca tüşlər demişkən, alt yapı ilə bağlı problemimiz var. Lazımı keyfiyyətdə yetəri ustalıq səviyyəsində futbolçularımız az yetişir, çox az yetişir və buna böyük diqqət ayırmaq lazımdır. Özü də bilirsiniz, mən keçən də məsəl üçün bu fəaliyyətə başlamışam. Artıq yaxşı gənclər yetişdirmək lazımdır. Yüksək səviyyədə ki, sabahları Avropa oyunlarında, yəni bütün önəmli mötəbər turnirlərdə başa-baş mübarizə apara bilsinlər. Buyur, qardaş, buyur. Kaptan, azarkeşlər üçün var adlı deyil. Bilirsiniz, komanda 1951-ci ildə yarandı. Hətta Kopenhaga gəlməsində UEFA tərəfindən də tabloda klubun yarandığı 1951 göstərdik. Yəqin ki, özünüz də görmüşsünüz. Amma klub təkidlə 1987-ci ildə üstünlüyü verir. Yəni, nəyə görə? Bu sırf mənə aid olan bir məsələ deyil. Ümumiyyətcə, belə mən dəfələrlə bizim tədbirlərimizdə bu məsələ qalxır. Vasif bəy tərəfindən də qalxır, azarkeşlərimiz tərəfindən də qalxır, rəhbərliyi də orada iştirak edir. O artıq onların öz aralarında olan bir müzakirədir. Fikirləşirəm ki, yəni... Kaptan kimsindir, sözüncə mən o tarixi yaxşı bilmirəm. Onu gördüyündə nəsə bir fikir bildirsəm düzgün olmaz, 87 və yaxud 51. Mən istəyirəm ki, ən düzünədir, ortaya çıxsın və o da olsun.